إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم يسر لأمره واشرح لصدره واحلل عقدة من لسانه يفقه قوله. اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا إنك أنت العليم الحكيم. اللهم بين لنا حق حقا وارزقنا اتباعه وبين لنا باطلا باطلا واجبنا من Her şeyden önce kardeşler Allah subhanahu wa ta'ala'dan təqvalı olmağı daima birbirimize hatırlamalıyıq, tövsiyə eləməliyik. Çünki nə qədər çox bir-birimizə Allah qorxusun, təqvanı nəsihət edər isə və bir-birimizdən qəbul edər isə Allahın izniyle xeyir üzərində olarıq və nə qədər çox nəsihət etsək və üz döndərsək Allah qorxusun, azmağa daha çox yaxınlaşarıq. Və həmçinin qardaşlar Allah subhanahu wa ta'alanın nimətlərini xatır şükür etmək lazımdır. Çünki bir qul Allah subhanahu wa ta'alanın nimətlərini xatır şükür edərsə, Allah subhanahu wa ta'alanın olan nimətlərini daha da artırar. Və əlbəttə ki, Allah subhanahu wa ta'alanın bizə olan nimətləri çoxdur qardaşlar. Və əlbəttə ki, ən böyük nimətdən biri də bizə verilən İslam nimətidir, tövhid nimətidir. Və təbii ki, İslam dini bütün dinlərdən ən kamili və İslam şəriəti bütün şəriətlərdən ən kamil olan şəriətdir. Və Allah subhanahu wa ta'ala bu dində heç bir şey bir əvəzsiz, bir sualsız, bir cavabsız yəni qalmır. Hər bir şeyin həlli də var, hər bir şeyin çıxış yolu da var. Və sadəcə insanlar görürsən ki, kimsə bilir və kimsə bilmir. Kimsə haqqa çata bilir, kimsə haqqa çata bilmir. Və bəzi halda görürsən ki, birinə bir məsələ lazım olur, bir problemi var. Deyir, sıralı bir insandır. Ola bilər, nə bilim, plastik işinə baxır və ya da ki, öz başqa bir işi gücü var. Deyir, mən bu məsələni axtardım, tapanmadım. Elə fikirləşim ki, elə salamatı bunu belə eləməkdir. Bu yanlışdır. Çünki Allah Taala Quran-ı Kərimdə buyurmayıb ki, bilmədiyin bir şey get axtar, tap sonra ictihad elə. Allah Taala Quranda nə buyurur? Fəssalu əhləz-zikrin kuntum la ta'lamun. Bilmədiyinizi elm əhlindən sorun. Yəni ola bilər bəli bir tələbədən soruşasan tələbə bilməsin. Amma başqası var, ondan böyüyü var, şeyxlər var və s. Yəni özün axtarıb hansı nəticəni əldə edə bilərsən? Sən onun ixtisası, mütəxəssis deyilsən, sən ümumiyyətlə heç sual verilsək sənə, sən bu məsələni hardan axtardın, tapanmadın, sən maksimum deyəcək, mən bunu internetdən axtardın, tapanmadın. Elə də elə deyil, qardaşlar. Və biz də elə bilirik ki, qardaşlar, internetdə nəsə yazdın, cavab çıxsa deməli cavabıdır. Xeyr, bu beləncisi deyil. Hətta bunu təxminən bir 10 il əvvəl idi, təşkil fikirli var idi, biraz savadda var idi. O vaxtı indi Abu Hanzalarda, o vaxt isə Suriyalı İrdan əli biri var idi. Yadımdan çıxıb. Maqdisi. O təkvirçi ola-ola camatı, təkvir camatı Maqdisdən çəkindirirdi. Və mən ona dedim, qardaş, bütün hamı bilir ki, təkvirçilərin şeyxi bu Maqdisidir. Sən niyə ondan çəkindirsən? Deyir, qardaş, mən deyir, şübhələnirdim ki, bu sualları özü cavab verir, yoxsa yox. Və deyir, mən deyir, bilərəkdən deyir, bir dənə kompüter salonda, o vaxt indi internet elə də çox yox idi, deyir, dörd dənə uşaq, biri deyir, türk dilində, biri deyir, rus dilində, deyir, mən deyir, ərəb dilində, birinə deyir, hansısa dildə, deyir, sual yazdıq, eyni anda deyir, cavab gəldi. Deyir, bu bir dənə adam, dörd dənə adama eyni dildə, ayrı dildə cavab verəməz axı, deyir. Deyir, mən başa düşüm, bunlar hamısı yəni başqa bir problemli şey. Yəni bu düzgün olan bir şey deyil. Acizə tələbənin birinə sual versən, 10 gündən sonra sənə cavab verir. Amma bir anda dördü də yazır ayrı dildə və eyni anda da dördünə də cavab verir. Deməli bu bir adamın işi deyil. Yəni burada tam başqa bir təşkilatlaşma var. Və o ona görə də çəkindirirdi. Və təbii ki, ona görə deyəndə ki, sıralı bir insan deyəndə ki, "Yox, mən bu məsələni axtardım, tapa bilmədim." Bax, bu xata sözdür. Yəni, axtarmaq yox, neynəmək lazımdır? Hökmən soruşmaq lazımdır. Və inşallah, qardaşlar, bizim bugün danışacağımız məsələ, təbii ki, İslam şəriətinin usul qaydalarındandır, əsasındandır və təbii ki, müsəlmanların, ümumiyyətlə, insanların arasında olan xüsumatlara, mübahisələrə, ixtilaflara, yəni dartışmaların həll edə biləcək, yəni bir hədis barəsində danışacaq. Və bu hədis də təbii ki, usul qaydalardan sayılır.
Hədisi İbn Abbas radiyallahu anh rəvat edir ki, deyir ki, qala Rasulullah sallallahu aleyhi və səlləm, لو يعطى الناس بدعوهم لدعى رجال أموال قوم ودمهم ولكن البينة على المدعي واليمين على من أنكر. Allah Resulü sallallahu aleyhi ve sellem buyuruyor ki, eğer insanların iddia ettikleri onlara verilseydi, yani kim ne iddia ediyorsa ona verilseydi, o zaman değil bir sınıf insanlar başka bir sınıf insanların malını ve kanını ne yerdi? İsteyerdiler. Ama Allah Resulü buyuruyor ki, İddia edən bəyanat gətirməlidir. Əks halda kim ki ittiham olunur, o deyir, and içməlidir. O, and içməlidir. Hədisi İmam Beyhəqi rəhməllah rəvat eləyib və hədis həsən hədisdir. Amma hədisin sözləri Buxar və Müslümdə də keçməkdədir. Yəni, bəzi hissəsi İmam Buxaridir və bəzi hissəsi də İmam Müslümdədir. Və ümumilikdə hədis, yəni səhih hədis salir. Və bu hədis həmsində niz alimlər dediyi kimi, usul qaydalardan sayılır. Yəni, şəriətin usul qaydalarından sayılır ki, ixtilaflı məsələlərdə məhz bu hədisə yönəlir. Yəni, nə ki, insanlar arasında xüsumətlər var, ittihamlar var, yəni, tartışmalar var. Bu hədis o məsələlərdə usul sayılır, əsr sayılır. Və təbii ki, hədisin həmsində əhəmiyyəti ondan irəli gəlir ki, hədisi İmam Nəvavi Rəhməli özünün məşhur 40 hədis kitabına cəm edib. Və hamı da bilir ki, 40 hədis bütün İmam Nəvavi Rəhməlladan sonra demək olar ki, hər dövrlərdə böyük-böyük alimlər tərəfindən o hədislər şərh olunub. Niyə görə? Çünki İmam Nəvavi Rəhməlladan, belə deyim, usul hədislər toplamış həmən kitaba. Məhz bu hədislə İmam Nəvavinin 40 hədisinin hədislərindən biridir. Və Şeyx Hüseymin Rəhməlladan bu hədisin şərhində qeyd edir ki, deməli, kiminsə malını, mülkünü, nəyinsə deməli, iddia eləmək, o deyil, üç halda ola bilir. Üç halda ola bilir. Ya kimsə başqasının malını özünə iddia eləyir, bu birdir. Ya özünü haqqını kiməsə idafə eləyir, məsələn, deyir ki, filan kəs mənə bunu verməlidir və yaxud da deyir ki, mən filan kəsə bunu verməliyəm, bu da ikincidir. Üçüncü halda odur ki, nə özü, nə başqasını deyir ki, flankəs flankəsə bunu verməlidir. Flankəs flankəsdən bu iddialıdır. Yəni, üç halı var. Bu iddianın üç halı var. Yəni, ya sən iddia edirsən ki, mənim flankəs mənə bunu verməlidir, ya iddia edirsən ki, mən flankəsə bunu verməliyəm, ya da iddia edirsən ki, flankəs flankəsə nə eləməlidir? Bunu verməlidir. Bu üç iddianın növüdür. Başqa dördüncü iddia yoxdur. Və həmçində Şeyx Hüseymin Rəhməlla deyir ki, tələb olunan bəyanat da, yəni bəyanatın verilməsi, o deyir, haqqın ortaya çıxması, hər hansısa bir vasitə olursa, istər şahidlər vasitəsilə, istər hissi dəlillər olsun və istərsə başqa bir yolla. Yəni, hissi dəlillər, məsələn, hansı dəlillər sayılır? Məsəl üçün, insan hiss edir ki, haqq bu cür deyil. Məsəl üçün, alimlər buna dəlil gətirirlər ki, Davud əleyhissalamın iki dənə qadın arasında olan hökum verməsi, iki qadın arasında hökum verməsi. Yəni, o qadınlardan en yaşlı qadın olurlar və onlardan birinin uşağını canavar yiyir. Canavar yiyir və böyüğün uşağını canavar yiyir, amma o balacanın uşağını özünə götürür. Deyir, uşaq mənimdir, sən uşağı deyir, canavar yiyir. Və bunlar mübahisə edirlər və Davud ə.səlamın yanına gəlirlər və Süleyman ə.səlam da bu məclisdə iştirak edir. Və Davud ə.səlam qulaq asır, birinci balacaya qulaq asır. Sonrası ikinizə böyüyə qulaq asır. Və qulaq asmaq da özü də, belə deyim, fətva verməyin yollarından biridir. Çünki Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, sizdən ikiniz gəlirsiniz mənim yanıma və ikinizdən biriniz dili daha itidir. O dili itililiklə mənə danışır və o obisinin isə dili zəif olduğundan o haqqı olduğu kimi çatdıra bilmir. Mən isə deyir, dili iti, dili olanın danışına qulaq asıb, qərar verirəm, hökum verirəm və mənim deyir, hökum heç bir haramı halal, halaldır, haram nə eləmir? Eləmir. Əgər deyir, mən sənin danışığına görə başqa bir insanın haqqını sənə vermiş oluramsa, vermiş olamsa, sən deyir, qiyamət günü necəsən, o zülmün altından çıxa bilməyəcəksən, o zülmə görə cavab verəcəksən. Və bu iki qadın da Davud ə.səlamın yanına gəlir və uşağı, yəni oğullanan, yəni uşağını götürülən qadın, yəni balaca qadın, o dildən çox danışa bilmir. Çünki həyəcanlı olur, danışa bilmir, dili iti olmur.
Amma böyüyü böyük, dildən daha it olur, daha fəsahətli danışıqlar danışır və Davud əleyhissalam da danışığına əsasən uşağı böyük qadına deyir ki, uşaq sənindir. Yəni, sənin danışıqlar əsasən uşaq sənindir. Sonra isə Süleyman əleyhissalam iştirak edir və deyir ki, izin ver, mən məsələyə dinləyim, mən qərar verim, deyir, buyur. Süleyman əleyhissalam deyir ki, onda gedin bir dənə bıçaq gətirin, deyir, bıçağı nə edəcəksən, deyir ki, mən uşağı iki ilə böləcəm. Çünki ikiniz də uşağı iddialısınız, yaxşı sənin olsun, yaxşı səndə qalsın. O zaman böyük deyir ki, hə, kəs, problem yoxdur. Deyir, kəs, onda balaca qızı yox, yox, kəsmə, qoy qalsın, uşaq ondur. O zaman Süleyman əleyhissalam deyir, bəl, əksinə deyir, uşaq deyirsən, uşağı balaca yox. Buna hissi dəlillər deyirlər. Bunu hissi dəlillər deyirlər ki, yəni, haqqın ortaya çıxması, haqqın ortaya çıxması, xüsumatlərdə, mübahisələrdə, iddialı məsələlərdə, orada haqqın ortaya çıxması, Şeyx Hüseyin Rəhman dedi kimi, hər hansısa bir bəyanatla ortaya çıxsa, o haqq yerinə yetmiş olur. Ya şahidlər ola bilər, ya bu hissi dəlillər ola bilər, ya da başqa bir yaxın dəlillər ola bilər ki, ona əsasən haqq ortaya çıxsın. Və həmçində Şeyx Hüseyin Rəhmanla düz faydalan sonra zikir eləyirik. İmam Nəvavi Rəhmanla bu hədis barəsində buyurub ki, وهذا الحديث قاعدة كبيرة من قواعد الأحكام الشرع وفيه أنه لا يقبل قول إنسان فيما يدعيه لمجرد دعواه بل يحتاج إلى البينة أو تصديق المدعى عليه. Deməli İmam Nəvavi Rəhməhullah bu hədis barəsində deyir ki, bu hədis yəni böyük qayda olan hədislərdən biridir, hansı ki şəriətin əhkam qaydalarındandır. Və bu da bu qaydanın mahiyyəti özəyi ondan ibarətdir ki, bu qayda insana onu öyrədir ki, hər bir insan bir şey iddia edən kimi dərhal ona verilmir. İddia elədiyi kimi dərhal onun iddiası təmin olunmur. Və ləbuddur ki, burada hökmən həmən insan deməli iddia elədiyi məsələyə aydınlıq gətirsin. Əks halda isə dəlil gətirə bilmirsə, iddia onunla nəyin əməlidir? And içib uzaqlaşmalıdır. Yəni hədsin də usulu ondan ibarətdir ki, qardaşlar, əgər bir kimsə, tutam ki, kiminsə maşınını, evini və hətta hansısa bir məsələni onda iddia eləyirsə, o bəyanat gətirməlidir, aydınlıq gətirməlidir, dəlil-sübut gətirməlidir. O and içməli deyil. Çünki, deməli, İbn Müzdir Rəhməhullah qeyd edib ki, deyir, alimlər icma ediblər ki, aydınlıq gətirmək iddia edənə aiddir. İddia olunan sən olmalıdır, and içməlidir. Və qardaşlar, bugünkü günümüzdə də qardaşlar arasında olan mübahisəli məsələlərdə və həmçinin də bu mənhəz və qeyri məsələlərdə xata nədən ibarətdir, qardaşlar? Məsələ usul qaydasından çıxmağı. Tam ki, bir insana nəyəsə iddia eləyir, düzdür, və aydınlıq gətirmək əvəzinə, açıqlıq gətirmək əvəzinə, dəlil sübut gətirmək əvəzinə deyir, vallahi billahi təallahi mən deyirəm, Allah lənət eləsin, mən yalan deyirəmsə. Yaxşı, bu ilk öncə iddia elədi. Dəlil də gətirməyib, aydınlıq gətirməyib. Amma bu qaydadan kənara necə uzaqlaşıb, bu iddia elədiyi şəxsin məsələsini boyuna götürüb. Və deyir ki, qardaş, mən and içsəm, lənət eləm, sən aydınlıq gətir. Neyiniblər, yerlərini dəyişiblər. Ona görə də məsələ həll oluna bilmir. Əslində şəriət deyir ki, qardaş, iddia edən sən deyilsən, dəlil sübut gətir. Yoxdursa, and içməli deyilsən. Kim and içməlidir? O bir tərəf. Bugünkündə isə əksinədir. İddia edən tərəfin dəlil sübutu yoxdur. An içir, lənət deyir, qardaş, indi sən bəyanət eləksən, ondan döysən. Qardaş, siz məsələnin həllinin çalışmaq vəzinə, siz məsələnin kökün yerini dəyişmişsiniz. Yəni, iddia edən dəlili deyil, an içir, amma əslində iddia olunan isə nə dəlil gətirməlidir? Yəni, belə deyim də, odun özü nədir? Hissi nə ol, nədir? İstidir də, qardaş. Odun hissi olmağına dəlil lazımdır. Yox, kim ona soyuq deyirsə, o dəlil gətirmədir, qardaş. Sən deyirsən, yox, od soyuqdur, vallahi billahi od soyuqdur. Amma hamı da bilir, hissi olar, od nədir? Od hissidir, bu od nə and içsin onda? Və od da and içsən, deyir ki, yox, vallahi billahi, mən odam, soyuqdur elə, mən içsəm, deyir, yalandır, yalanın and içsin, o and içsin, mənə inanmaq olmaz. Və məsələ, konkret deyirəm, qardaşlar, yəni, biz bu məsələləri 4 il əvvəlcən dedik, qardaş. İddia edən iddiasını gətirməlidir. Aydınlığı gətirməlidir, sübutun gətirməlidir. And içməli deyil.
Əgər iddia edən tərəf and içirlərinə toxuyursa, o qarşı tərəf heç bir şey qoymur. Çünki o and içməlidir, iddia olunan and içməlidir. Və onun sənə deyirlər ki, yox, səndən qabaq filan kəz and içib, sən artıq sənin andın yalan. Yəni, kim birinci and içsə, o düzdür. Bu da düzgün deyil, qardaşlar. Ona görə İbn Mundir rəhməhullah dediyi kimi, alimlər icma ediblər ki, qardaşlar, deməli, bəyanat gətirmək iddia edənindir, amma bəyanat yoxdursa, əks tərəf nə eləməlidir? Qarşı tərəf inkar edirsə, hökmən and içməlidir. Əgər Şeyx Hüseyin rəhməhullah deyir ki, əgər insan iddia edirsə və ya da ki, dəlili yoxdur, iddia edir, amma bəyanatı yoxdur. Və deyir, qarşı tərəfə deyirlər, and iç, o da and içmirsə, and içmirsə, onda Şeyx Hüseyin rəhməhullah deyir ki, o zaman iddia edənin iddiası təmin olunur. İddia edənin iddiası təmin olunur, çünki iddia edir, amma o birisi isə and içmir. And içməyə görə də iddia edənin iddiası təmin olunur. Və təbii ki, bu barədə başqa hədislər də vardır. Misal üçün, Vali ibn Hücr radiyalan hədsidir ki, buyurur ki, bir gün onunla bir dənə başqa bir insan arasında bir maldan ötürü mühasəsi düşür. Yəni, nəsə bir malda görə mühasəsi düşür və o malın sahibi Vali ibn Hücr olur, radiyalanı olur və iddia edirlər, xusumat edirlər və gedirlər Allah Rasulun yanına. Əvvəla bir şey diqqət edin, qardaşlar. Əksər hallarda görürsən ki, yəni, iki nəfərin arasında mübahisə olan zaman məsələnin həlli, birinin qulağı asıb fətva verməyi deyil, bu yanlışdır, xatadır. Yəni, tutam ki, sənin yanıva, axsaqqal kimi, biri elmi həlli kimi, bilirsən ki, biri gəlir və dərhal deyir ki, qardaş, bir dənə məsələ var aramızda, özü tək gəlib. Deyir, mənimlə filan kəsansa belə-belə şey olub, qardaşla qulağı asır, deyirə, sən düz deyirsən. Bu düzdür, xatadır. Çünki, əgər bu fətva deyil, o sənə desin ki, mən yatdım, qaldım, süpü qılmadım, durdum, gördüm, sağda olmuyordu, mən neyini bilir. Bu fətva deyil, bu xusumatdır. Yəni, mübahisədir, iki nəfər arası olan iddiadır. İddialar da hökməndə olmalıdır, hər kəs iştirak eləməlidir. Baxın, görün, bu məsələdə, Vali ibn Hücr radiyalona bir dənə başqa bir insan arasında xusumat olur, mal üstündə. Və onların ikisi də hara gedir? Muhammed sallallahu əleyhi və səlləm yana. Və bu da onu göstərir ki, əgər fətva verən, o məsələni həll eləməyə çalışan insan görəndə ki, burada bir yox, bir neçə nəfərin məsələsi gedirsə, onlara dinləməli deyil. İkisinin də gəlişini eləməlidir. Tələb eləməlidir. Və buna da dəlil Əli radiyallahu anh hədsidir. O zaman Muhammed sallallahu əleyhi və səlləm Əli radiyallahu anh deyir ki, əgər sən iki nəfərin arasında hökm verməyirsənsə, nə eləməlisən? Hökmən ikisini də deyib gətizdirməlisən və qarşında otuzdurmalısan və ikisini də qulaq asmalısan. Və qulaq asandan sonra sən artıq biləcəksən ki, nə eləyəsən? Necə hökm verəsən? Bax, bu usul qaydalardandır, qardaşlar. Yəni, müxasimə məsələlərində, iki nəfər arasında mübahisəli məsələlərdə bir nəfərə qulaq asmaq yanlışdır. Yəni, ona qulaq asıb fətva vermək düzgün deyil. Bəli, gəlib əziyyət çəkib çox gözlə qulaq assın, lap yaxşı. Deyən, qardaş, sənin filan kəs iddiaçın var, qoy o da gəlsin. O gəlməsə, qulaq asılmasa, bir tərəfli olaraq suala cavab vermək nədir? Yanlışdır və xatadır. Və Vali ibn Hücr radiyallahu anh həmən sahabə ilə gəl Allah Rasulunun yanına və Allah Rasuluna deyir ki, onda olan filan şey mənimdir, mən ona iddia edirəm. Allah Rasulü buyurur ki, Ələkə beyinatın, deyir, sənə bir bəyanat varmı, dəlil varmı bunu ispat eləməyə? Dedi, xeyr, ya Rasulallah. Çünki elə bir halda olub ki, yəni yanında şahid olmayıb ki, bu mülkün bunun olması barədə. O zaman Allah Rasulü deyir ki, onun boyuna an düşür. Vali ibn Hücr radiyallahu deyir ki, ya Rasulallah, o facir insan nə var onun üçün and içməyə? Yəni, o andına heç fikir verən deyil. Allah Rasulü deyir ki, nə olur olsun, yəni sənin bu möhkən onun andınla əməl eləməsidir. Baxmayaraq ki, o Allah Rasulu bilir ki, Vali ibn Hücr məsələdə haqdır, çünki yalandan kimsə malını iddia eləməz, ancaq dəlil sübutu olmadığından və digər tərəf and içməyi ilə hökm necə verilir? Qarşı tərəfə verilir. Bu da həmçində, qardaşlar, bu qıssa Əli radiyalarının vaxtında olub, yəni məşhur qıssalardır ki,
Əli radiyalarının vaxtında onun xəlifəliyi dövründə onun zirehindən, zirehi itir və onu yahudilərdən biri tapır. Yəni, müsəlman olmayan yahudilərdən biri tapır və Əli radiyalarının bu libasını deyilir ki, o mənim zirehimdir. Və sahabələr də bilirik ki, o zirehi ona Muhammed s.ə.v. hədiyə verib. Amma döyüşlərin birində itiri və itirdiyi də heç kim şahid olmayıb. Çünki insan malını sata da bilər. Elə də elə deyil. Yəni, hamı görürsən bunu işlədirsən, günün bir gün sən o malı sata da bilərsən. Amma sənin ona itirməyin barədə hökmən dəlilin olmalıdır. Ki, sən filan kəs yanında olub, filan olub, filan olub. Və Əli radiyaların öz libasını deyilir və Yahudi də deyir, mənimdir bu. Müraciət edirlər xəlifə, İslamı xəlifəsi. Müraciət edirlər məhkəməyə. Və məhkəmə də dinləyir və həmən zirehi geyimin həmən Yahudiyə nisbət edir. Və özü də hakim, özü də bilir ki, bu Əli radiyalanındır. Yəni, hamı bilir, bütün sahabilər bilir ki, bu Əli radiyalanındır. Amma heç kimin dəlil sübutu yox ki, Əli radiyalan bunu harada etdirib, kim yanında olub. Yəni, dəlil olmayıb ortada. Və bilə-bilə ki, bu Əli radiyalanındır. Amma qarşıdakı and işinə görə zeh verir ona. Sonra bu məhkəmə zalından çıxandan sonra, salondan çıxandan sonra, yəni rivayətdə qeyd olunur ki, bu ağlayır və imana gəlir. Ki, bu boyda İslamın xəlifəsi, hamı bilir ki, bu bunundur. Amma heç kimin dəli yoxdur, heç kim iddia eləyə bilmir və təhvil də verir və rivayətlərə görə hidayət də olur. Yəni, Vali ibn Hücə radiyalarının hədsində də Allah Rasuluna emən şey edir ki, ya Rasulallah, mənim dəlilim yoxdur Allah Rasulü deyir ki, o zaman and içsin, deyir, ya Rasul, facir insan deyir. O deyir, and içəcək ona, and içəcək. Və o andına da fikir verən deyil, Allah Rasulü deyir ki, dəlil sübut yoxsa, ortada olan nədir? İkinci məsələ onun and içməyidir. Və Allah Rasulü da onun bu and içməyi ilə qərar ona verir. Və həmçinin də Salih Luhaydan bu hədisin, yəni şərhində qeyd edilir ki, Bu hədis ümumiyyətlə elm əsasında, yəni İslam elmi içində, şəriət elmi içində hökm vermək, yəni qəda məsələsində deyil, möhtəbər hədislərdən yəni biri sayılır. Çünki hədis qısa olsa da, amma hədis dəqiq hədisdir, yəni incə və dəqiq hədisdir. Və həmçində bu hədis insanlar arasında, yəni müşkilətlərin, mübahisələrin, ixtilafların həllində yardımçı olan hədis. Yəni, bu hədis əsasdır ki, o məsələlərdə bu öz rolunu göstərir. Çünki əgər insanlar deyir, hamısı başlı-başına buraxılsaydılar və hər iddia edilənin iddiası təmin olunsaydı, o zaman deyir ki, kim nəhsir onda iddia edilərdir. Halbuki bu hal cahiliyyə dövründə belə olub. Yəni, İslamın əvvəl ərəblərin cahiliyyə dövründə hər bir kəsin iddiası ilə verilir. İddia edilirsə, o verilirdi ona. Amma İslam gəldi, o iddiaya bəyanat istədi. Bəyanat, aydınlıq tələb istədi və o aydınlıq yoxsa qarşı tərəfin and içməyi ilə həmən iddianın inkarını bildirdi. Və həmçində başqa bir hədis də var sahabələrdən. Və o da Əşəd ibn Qeys radiyalan hədisidir ki, buyurur ki, bir dəfə mənimlə bir insanın, yəni bir insan arasında torpağa görə xusumatımız olmuşdu. Torpaq xusumatımız olmuşdu. Və təbii ki, qardaşlar, o dövrdə torpaqlar sənədi yox, kupçası yox, filan ki, bələdiyə yox, heç bir sənədi zədə olmurdu. Sadəcə torpaqlar işarələrlə bilinirdi. İşarələrlə bilinirdi ki, məsələn, tutam ki, o ağacın tinindən bu daşa qədər filan kəsin torpağıdır, bu daşdan filan daşa qədər filan kəsin torpağıdır. Ona görə Allah Rasulü buyurub ki, Allah subhanahu taala lənət eləsin o kəslərə ki, yerlərin işarələrini dəyişənlər. Düzdür, bəzi polislər var ki, deyil, yol hərəkət işarələrinə aiddir, amma ona aid deyil. Bu əslində aiddir torpaqların mənimsənilməsində. Tutam ki, işarələr var, gecə gəlir işarənin bir metr yerini dəyişir və kimiz torpağını zəbt edir. Bax, bu ona aiddir ki, o dövrlərdə bax, bu işarələrlə idi. Və başqa heç bir dəlil sübut olmurdu ki, bu torpağın kimiz nisbət olmasında. Əşəd ibn Qeys radiyalan deyir ki, mənimlə bir sahabənin arasında, deməli, bir insan arasında torpaq xusumatı var idi və deyir, bizim xusumatımız getdi, çıxdı Allah Rasuluna sallallahu əleyhi və səlləmə və Allah Rasulu sallallahu əleyhi və səlləm məndən bəyanat istədi ki, sənin, ey Əşəs, bu barədə bir dəlilin sübutun varmı? O zaman mən dedim, xeyr, ya Rasulallah, yoxdur, onda Allah Rasulu deyir ki, o and içsin. Və Əşəs deyir ki, ya Rasulallah,
O insan andına önəm verən deyil. Andın önəm verən deyil. Yəni, nə olacaq? And içəcək. Allah Rəsulü dedi ki, mən hələf alə yəmini sabrın yəqdətü bihə mələl imrin muslim və huvə fiyyə fəcrün ləqiyə Allah və huvə aleyh qadban. Sonra Allah Rəsulü s.ə.v. Əşr bin Qeysə deyir ki, radiyallahu anh deyir ki, əgər bir insan yalanan and içərsə ki, başqa bir müsəlmanın torpağını, malını mənimsəmədən ötürü, o da bilir ki, bu məsələdə yalandır. O deyir ki, qiyamət günü Allah subhanın qarşılacaq və Allah subhanın ona qarşı nə olacaq? Qəzəbli olacaqdır. Yəni, yalandan andısı bu dünyada yola vermək olar. Necə bugün bəzi insanlar eləyir. Amma qiyamət günü bilsin ki, həmən insanlar Allah subhanın onların qarşı nə olacaq? Qəzəbli halda yəni olacaqdır. Və həmçinin də İbn Dəqiq Əl-İd rəhməllə buyurur ki, bu hədis usul əhkamlardandır və hansı ki, ən əzəmətli usul qaydalardandır ki, insanlar bir-birlərin arasında olan xüsumatlardan bahsələrdə, yəni bu hədisə yönəlirlər və bu hədisin də əsli odur ki, hökum insanın mücərrəd olan iddiası ilə verilmir, hökum bəyanatın qarşılığında verilir. Yəni, iddia olan təminatı onun aydınlığının qarşısında ödənilir, yəni aydınlığın qarşısında verilir. Və həmçinin də Şeyx Hüseyin Rahmanla buyurur ki, yəni bu hədsin faydalarına qeyd edir ki, ilk öncə hədsin faydası ondan ibarətdir ki, İslam dini insanların malına, canına qoruyan şəriətdir. Yəni, baxın, görün, insan, İslam şəriəti hər bir insanın, istər Yahudi olsun, istər Nasrani olsun, istər Müslüman olsun, onun canını, malını qoruyan şəriətdir. Yəni, haqsız yerə kimisə canı, kimisə malı, yəni qəsb olunmur. Yəni, mücərrət iddia eləməklə iddia təmin olunmur. Hökmün iddia nə olmalıdır? Həmən bəyanat aydınlıq olmalıdır. Əks halda isə, baxırsan, görürsən ki, bugünkü gündəki kimi insanlar dəlil sübutsuz gecə bir kəlbə ilə yatır, səhər nə edir? Başqa kəlbə ilə, başqa iddia ilə oyanırlar. Gecədən səhərə bir dənə gecə var. Səhər asıldı, gecə bitir. Gecə bir iddia ilə yatır. Səhər isə başqa iddia ilə eləyir. Başqa iddia ilə oyanır. Və bəyanat sübut olmadığından və o cür insanların da təbii ki, iddiaları təmin olunmalıdır. Və həmçin hədisin faydalanan biri odur ki, əgər iddia etdiyi məsələyə açıq-aşkar bəyanat, dəlil, sübut gətirərsə, o zaman iddia olunanın, hansı tərəf ki iddia olunur, onun and içməyinə nə yoxdur? Ehtiyac qalmır. Çünki şəriət, iddia edənin dəlil sübutunu istəyir. Əgər iddia edənin dəlil sübutulubsa, əsaslıdırsa, açıq-aşkardırsa, o zaman gəl sən də and iç, inkarla belə bir şey yoxdur. Yəni, dəlil sübut, aydınlıq nədən qabaqdır? And içməkdən qabaqdır. O zaman and içə bilər ki, əgər o dəlil sübut gətirməyibsə, əgər dəlil sübut varsa, o zaman sən də gəl and istəyə belə bir məsələ yoxdur. Yəni, onun andına heç bir lüzum qalmır. Həmçində, qardaşlar, Şeyx Hüseyin Rəhməhullah buyurur ki, hədsin faydalarından biri odur ki, and içmək, qəti olaraq iddia olunan tərəfə aiddir. And içmək, qəti olaraq kimi aiddir? İddia olunan. İddia edən tərəf qəti halda and içməlidir. Əks halda deyir ki, məsələ həllindən uzaqlaşacaq. And içmək, qəti olaraq kimi aiddir? İddia olunana. O da o zaman olur ki, iddia edənin dəlil sübutları olmadığı halda, amma heç bir halda iddia edən tərəf neynəməli deyil? And içməli deyil. Çünki əks halda məsələ həllini tapa bilməyəcəkdir. Çünki şəriət qayda qoyub. İki nəfər xüsumat əhlidir, iki nəfər arası xüsumat var, mübahisə var və şəriət buna bu qaydanı qoyub, digərini neynəyib? O bir qaydanı qoyub. Yəni, sən bunu eləməlisən və sən də bunu eləməlisən. Bu şəriətin həllinin yoludur. Amma sən onların boyuna üçən vəzifələrin dəyişsən, məsələ nə olacaq? Həllini tapa bilməyəcək. Onları Şeyh Hüseyin Rəhməhullah buyurur ki, qəti olaraq and içmək kimi aiddir? İddia olunana.
Amma iddiyədən hökmən qəti olaraq aydınlıq bəyanat gətirməlidir. Əks halda o heç bir zaman and içməli deyil. Gətirdin, qardaş. Sübut eləyə bilmirsən, çox gözəl. Ay, lənət olsun. Mən lənət eləyirəm, əlimi Qurana bassam, əlimi nə bilim, neyinirəm, bu şeylərə ehtiyac yoxdur. Yəni, bu cür məsələlərlə danışıb, insanlar emosiyasını oynamaq lazım deyil. Yəni, bizim şəriət, qardaşlar, emosional şəriət deyil, kimin emosiyasından hökm verən şəriət deyil. Şəriət usullara, qaydalara, dəlillərə əsaslı nədir? Şəriətdir. Yoxsa əgər o nə qədər insanlar olub ki, qardaşlar, bax, bu dəvət dövrünə, bu neçə ildən çox da artıq dəvət gedir. Bu dəvət dövrünə nə qədər insanlar olur ki, öz emosional olduqlarına görə yollarını neyiniblər? Azıblar, qardaşım. Hətta birinci Çeçenistan döyüşündə, Afqanistan döyüşündə, İraq döyüşündə, Suriya döyüşündə nə qədər insanlar olur ki, emosional olduqlarından, yəni şəriətin qaydalarını kənara çıxdılar. Və dəlil sübut gətirsən ki, qardaşım, cihad olsa böyük alim var, o var, bu var. Deyir, yox, sən nə tərz göz yumacaqsan ki, bizim anamızı, bazamızı Çeçenistanda belə eləyirlər. O cür məsələlər bu cür idi. Suriyada belə eləyirlər falan. Yəni, bu cür məsələlər insanlar neynədilər? Emosiyalarını oynadırdılar. Halbuki, ondan daha beş bətərində Ammar radiyalarının anasının, atasını başına gətirmişlər. Amma Allah Rasulünə buyurdu, sabran ya ələ yasr, ey yasrın ailəsi, səbrli olun. Yəni, şəriət emosiyaya qapınan şəriət deyil. Yəni, kimsə nəsə iddia eləsin və həyasızlıq eləsin. Barbar bağırsın həyasızcasına, utanmazcasına. Yəni, həm iddia eləyir, həm and içir, həm lənət oxuyur. Yəni, iddia olan tərəf heç nə qalmır. Ona görə Şeyx Hüseyn Rəhməhullahın dediyinə diqqət etmək lazım ki, qəti olaraq, iddia olunan tərəf and içməlidir. İddia edən tərəf isə neynəməlidir? Yalnız və yalnız bəyanat gətirməlidir və əks halda o and içməli deyil. Və həmçində dördüncü faydası odur ki, əgər insan inkar eləmirsə və deyirlərsə ki, iddia olan tərəfə deyirlər ki, and içmirəm, o zaman iddia edənin andı, iddiası nə olur? Təmin olur. Əgər iddia edənin dəlili yoxsa və iddia olunan da and içməkdən inkarı boyun qaçırsa, o zaman iddia edənin iddiası, yəni təmin olunur. Və həmçinə, qardaşlar, ümumiyyətlə, İslam şəriətində yəni bu cür məsələlər çox olub və bu da təbii ki, hər bir hədisin yəni İslam şəriətində, İslam elmində böyük bir önəmli faydası vardır. Və bu hədisdə qeyd etdiyimiz kimi, yəni usul, yəni hədislərdəndir. Və təbii ki, bu da hər bir zaman, hər birimiz yəni bu cür hərəkət eləməliyik. Yəni insanlar arasında xüsumatlar, mübahisələr olan zaman, yəni mücərrəd olaraq iddia etdib dərhal onun iddiasının xeyrinə qərar verilməli deyil. Hökmən bəyanat olunmalıdır, dəlil sübut olunmalıdır. Çünki məsələnin ortaya haqq çıxmasından ötəri və təbii ki, insan haqq tərəfdə olmalıdır. Yəni, Allah subhanahu Quran-ı Kerimdə buyurur ki, وَلَا يَجْرِمَنَّكُمْ شَنَانَ قُمْنَ عَلَى اللَّهِ تَعَدَلِ اِعْدِلُ فَاقْرَبُ لِلْتَقْوَى Əgər sizinlə bir qövmün arasında bir xusumat, bir mübahisə, bir narası varsa, o vadar eləməsiniz, siz adil cəsində hökum verməyəsiniz. Allah tala buyurur ki, adil hökum verin, o dir təqvaya daha yaxındır. Yəni, görürsən ki, misal üçün qardaşlarsan belə bir məsələlər olur ki, bir qardaşla bir qardaşın arasında, misal üçün, bir, nə vaxtsa bir mübahisə yaranır və o mübahisəni unutmurlar. Yəni, Allah üçün unudub keçmirlər, qəlblərində saxlayırlar və günün bir günündə iki nəfərin həmən onunla bir başqa bir insan arasında mübahisə olanda və o köhnə aralarında olan dərhal onun qəlbini inir, baş qaldırır və iki nəfərə qulaq asıb hökum vermək əvəzinə elə onunla arasında olan mübahisəyə görə onun qarşı tərəfindəkinə qulaq asır və bu birisinin isə əleyhinə, yəni qərar verir. Və bu da təbii ki, əlbəttə ki, qardaşlar arasında narazılığa da səbəb olur, inciliklərə səbəb olur. Yəni, ümumiyyətlə, iki nəfərin arasında hökum vermək məsələsi, yəni həqiqətən də insanda həm adillik olmalıdır, həm insanda təqva olmalıdır, həm insanda elm olmalıdır, həm insanda bacarıq olmalıdır, həm insan hissi dəlilləri də bilməlidir. Yəni, həm insan
bu məsələni yaxşı axtarışını da bilməlidir. Yoxsa mücərrəd olaraq çox böyük yanlışlar olur ki, iki nəfər arasında olan məsələdir. Ən çox da bizim aramızda olan ticarət məsələləri olur. Və görürsən, bir qardaş obisindən xəbərsiz gedir, başqa bir qardaş danışır. O da bunun dinindən qərar verir və sonra obisi gedir başqasından soruşur, o da onun xeyrinə qərar verir və nəticə etibarilə məsələ nə olur? Həlsiz qalır. Bu tərəfdən də həmçində o elməhli də gözdən düşür. Çünki ad olur ki, deyir, flankəs getdi, flankəs yəni onun xeyrinə qərar verdi, flankəs getdi, flankəs yəni onun xeyrinə qərar verdi. Amma elməhli qərar verirsə və yaxud da ki, elin obanın axsaqqalı, yəni çox bilən insanı, hörmətli insanı məsələnin həllində köməkli eləmək istəyirsə, həllini çalışmaq istəyirsə, təbii ki, hökmən şəriətin qoyduğu qaydaları eləməlidir, rəayət eləməlidir. Yəni, şəriətin qaydasından kənara çıxmaq olmaz, çıxmaq olmaz. Yəni, qohumumdur, mənim müdürümdür, yaxımdır, əqrabamdır deyib, yəni, onun xeyrinə qərar vermək düzgündür. İki nəfər arasında məsələdir, hökmən qərar verən insan dinləməlidir. Və məsələləri araşdırmalıdır və şəriətin qoyduğu qaydalar üzərində hərəkət etməlidir. Biz də Allah Subhanahu dua edirik ki, Allah Subhanahu bizi eşidib faydalanadan eləsin. Və bizim xalqımızı, elimizi, ovumuzu hidayət eləsin. Bizi düz yola yönətsin. Və bizi sələfi salihin mənhəci və yolu üzərində sabit eləsin. Amin.